Çoxdan gözləyirik Retur X70 Plus çəkin. Bu da sizin üçün Retur X70 Plus. Deməli, avtomobilin ən maksimal komplektasiyasıdır bu. Avtomobilin dizaynı çox bəyəndim. Yeni gələn Çin maşınlarının dizaynları nəsə bir inqilab eləyiblər, bilmirəm. Dizaynerlər nəyəsə görə belə babat işləməyə başlayıblar. Gəlin bu yandan mən sizə avtomobili belə profildən göstərim. Rəngi gözəldir. Maşına belə babat qəşəng bir yaraşıq verir. LED farları X90 Plus'da deyildi. X90 Plus'da görəcəksiniz inşallah növbəti həftələrdə. Bu da eyni 2 dənə qabaqda radarı var və adaptiv cruise control burada görürsünüz. Bu yalancı qırışqa deyil. Həqiqətən də var bunda. Ondan sonra avtomobildə 360 dərəcə kameradır. Distronic'dir. Yəni adaptiv cruise control paketinə nə daxildirsə hamısı burada var. Qabağına maniyyə çıxdığı zaman ani tormozlama, zolağa tutma, zolağa nəzarət falan filan, adaptiv cruise kontrola daxil olan hər bir şey var. Ənənəyə sadiq qalaraq mən avtomobilin açarını göstərdim. Bu dəfə açarlarını göstərəcəm. Bir dənə ağ, bir dənə də qara. Hansı xoşunuza gəlir? Həftənin tək günü birini götürün, cüt günü birini götürün. Avtomobilin istirəm işıqlarını yandırım. Axan dönmə işıqları var, LED farlardır və LED duman işıqları. Gördünüz də işıqların hoqqasını. Eyni zamanda güzgülərdə aktiv axan dönmə işıqlarıdır. Açıq bu axan dönmə işıqları, bunlar aktiv dönmə işıqlarıdır. Prosto niyə axan dönmə işıqları deyirlər, onu da bilmirəm. Buradan belə yaxşı görünür bilmirəm, amma avtomobilin qabaq radiator barmaqlıqları dizaynı qəşəngdir. Ümumiyyətlə, yenidirəm, Çin avtomobilləri son zamanlar dizaynda inqilab eləyirlər. Avtomobilin 48.900 manat qiyməti var full komplektasiyanın. İndi isə bir dənə gəlin, bir dənə kapotun altına nəzər salaq görək, nə gizlədiblər orada. Görək. Qəşəng. Bunda da amortizator var, gözəl. Turbo GDI Cherry motorudur. 1.6 motordur və 197 at gücü. Maşın ancaq 92-də işləyir. 95-i qəbul eləmir, ancaq 92-də işləyir. Retur X70 Plus-un arxa dizaynı, arxadan görünüşü. Yuxarıda Retur sözünü yəqin ki gördünüz, faraların şovusunu da görürsünüz də burada. Faralar, yəni üstün texnologiyanı hazırlanıb desəm, yeridir. Burada da bu incəlikləri, yəni mən sizə buradan göstərim. Gördünüz. Gözəl. Baba, gəlir, baba, gəlir. Bu da bu. Gəlin, bağajı açıq. Bağaj ayaq jestindən açılır və bu avtomobil də 7 yerlikdir. Eyni zamanda bunun bir dənə gənclərə xas bir şey var. Burada basaviki var bunun. Amma çox da səs verməyin. Heç də camağı narahat eləməyin yeri yoxdur. Ondan sonra burada 12 voltluq şarj yuvası var. Və bilsən nə gözləyirəm? Pərdə yoxdur ha bunda. Pərdə zavasko gəlmir. Bir dənə opisdir ki, çünki bağajdan nəsə qoyanda bu gün şalar keçirir də. Pərdə mütləqdir, olmalıdır bu. Yəni, bunsuz mümkün deyil də. Hə, bir də bağajda sizə belə bir şey göstərim. Deməli, arxaya yük qoyanda, əgər arxa görməsəz, bu kamera sırf onun üçün nəzərə tutulub ki, arxa gözlükdə knopka var, düymə var, onu basırsınız, bu kamera işə düşür, sizə arxanı göstərir. Bu da avtomobilin arxa oturacaqları. Oturacaqların rəng kombinasiyası o qədər də ürəyimi açmır, o qədər də bərbat deyil. Yəni, normal gedər, rəng kombinasiyası gedər. Bu rəngi, belə deyək, bu rəng salonlar haradasa mənə 2008-2007-ci illəri xatırlatdı. O vaxt dəbdə idi o, ruj salon avtomobillər almağa çalışırdı hamı. Amma siz sifariş edin, təbii ki, qara və qırmızı rəng kombinasiyalı oturacaqlarla sifariş eləyə bilərsiniz. Burada da bir dənə ambiyans işıqlar var ki, 7 rəngə dəyişir, amma bunlar göy qalır. Deyəsən, Retur-un simvolik işıqı mavidir, açıq mavidir. Çünki baxın, oturacaqların altında da həmin işıqı var və bu Retur sözündə də həmin işıqı var. Avtomobildə 3-son olan klima kondisioneri var. Bu da klima kondisionerin displeyidir. Burada bir dənə Type-C, burada da bir dənə USB port görürük. Və burada isə 220 voltluq elektrik yuvası, yəni rozetka var. Ciblər də görürsünüz, 2 dənə burada cibdir, bir dənə də burada cib. Konkret kitələr günün tələbinə uyğun işləyir, də qardaş. İnsanlar nəyə tələb edirsə, onu da avtomobilə yerləşdirir. Retur X70-in kokpiti. Salon elə mən nəyisə xatırladır. Yəqin özünüzə bildiniz də nəyi xatırladır, kommentlərdə gözləyirəm. Ambiyans işıqları görürsünüz burada, 7 rəngə dəyişir. Bunu niyə mavi qoyublar və bunu niyə mavi qoyublar, onu bilmədim. Dediyim kimi, deyəsən, Retur-un kooperativ rəngi mavidir, ona görə mavi qoyublar. Burada da luxury yazıblar, amma normalda başqa bir şey yazılırdı. Artıq özünüz bildiniz nə demək istəyirəm. Keçirik əyləşək maşının salonuna. Deməli, avtomobilin belə bir dənə
salonu var. Rəqəmsal sürətlər paneli bizi qarşılayır. Bir dənə monitorumuz var. Burada da bir dənə monitorumuz var. Onu göstərəcəm sizə. Burada Face ID var. Hansı ki bizdə işləmir. Arxa oturacaqları isidici olmasa da qabaq oturacaqları həm ventilyasiya, həm də isidici var. Burada tündləşən güzgüdür və bayaq dediyim o monitor olan güzgüdür. Onu da göstərəcəm sizə. Ondan sonra burada belə bir qeyri-adi bir şey görmürəm mən. Gəlin avtomobili xodlayaq, görək nə sürprizlər bizi qarşılayır. Bu da isə işıqlar bala-bala dəyişir. Start stop da. Ay, nə danışırsınız ay bala. Bayaq göstərdiyim kimi, bayaq dediyim kimi monitor. Rəqəmsal sürətlər panelidir. Face login bizdə işləmir onsuz da. Bir dənə monitor, o qədər də böyük bir monitor deyil, balaca bir monitordur, ramkası böyükmüş amma. Bunlar da tanışdı qardaş, bunlar da tanışdı. Nə deyim valla. Maşında heç özümü yad hissələmirəm. Qardaş, media sıfırdadır. Hələ də səs gəlirdi. Gələ artırdım, sonra azaltdım, səs kəsirdi. Deməli, bu işıqlar sensordur. Bax, əlimi toxunduram, yanır, toxunduram. Ondan sonra, bu yox, lük deyil. Bu lükun pərdəsi burdandır. Lük tam panorama lükdür. Amma açılmağa nə tərdi mənim var? Açılmağa yara qədər açılır. Görürüz, bu xəttə qədər açılır. Açılsın, biraz işıq düşsün. Bu qədər. Deməli, 7 pilləli karapkadır. Yeni Almanya Gitrak firması və burada, baxın, bu uca başqa temadır. Siz artıq kommentlərə yazın, sizə haradan tanış gəlir bu. Bir də bunu bir dəhə basırsan, ventilyatorun dərəcəsi olur. Bir dəhə basandan sonra artıq havanın dərəcəsi olur. Neçə dərəcə? Burada da bir şey başa düşmürəm. Bu çox pis. Yəqin ki, bunu ingilis dilinə çevirmək olur. Gəlin, oturacağın qızdırıcısını... Aha, müştədi, hə, bununla sinkron işləyir. Gözəl. Qəşəng, bu da işlədi belə. Həmçinin buradan da bunu qoşmaq olur. Həm istici, həm soyuducu. Gələn buradan belə göstərim. Görürsünüz buradan bunu. Sükandakı, yenə deyirəm, avtomobildə özümü heç yad hiss eləmirəm. Gəlin görək, bu nə qədər işləyəcək. Görürsünüz, bir də ona bax. Ayağımı qaza qoyuram. Hələ bu təzə özünə gəlir. Bir də gəlin belə göstərim, buradan belə göstərim belə. Özü sükürəndə. Görürsünüz, gecikməni. Bu gecikmə niyə olur bu? Bir dənə bunu retürlərdə görmüşəm mən. Deməli, avtomobilin 360 dərəcə video registrator var. Wireless charging-ı buradadır bu avtomobilin. Ondan sonra burada 2 dənə də USB var. Burada kart yeri bunun buradadır. Baxın, burada. Buradan kartınızı salırsınız. 360 dərəcə video registrator işləməyə başlayır. Bu da ki, eynək qabı. Bu da sizə Jetür X70 Plus.